Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində, deməli Məhsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində qarşıda gördüyünüz 6 sot torpaq sahəsi satılır. Qiyməti 7000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda bax bu torpaq sahəsinin ərazisini göstərirəm. Torpaq 25-in 24-ədir. Torpaq tökmə deyil. İndi isə bu torpaq sahəsinin ətrafını göstərirəm. Hal-hazırda gördüyünüz kimi bəzi evlərdə yaşayış var, ancaq belə deyim, çoxlu sayda yarım tikililər var. Yenidən torpaq sahəsinin ərazisini göstərirəm. Sənədi sərəncamdır. Eyni zamanda arxiv arayışı var. Deməli bu torpaq sahəsi Gəncə Şəmkir avtomagistral yolu ilə getdikdə, yəni Şəmkir istiqamətində aeroport yoluna çatmamış sağa dönərkən, yəni asfalt yolu ilə gəlmək mümkündür. Həmin asfalt yolu ilə gəldikdə, yəni belə deyim də, Nitbaza yolu deyirlər. Bax həmin yolun sol tərəfindədir. Həmin deməli asfalt yola qədər olan məsafə bax buradan görmək mümkündür. Təxminən 300 metrdir. Gördüyünüz kimi küçə həqiqətən enlidir. Yenidən bu torpaq sahəsinin ətrafını sizə göstərirəm. Dediyim kimi qiymətin 7000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. 25-in 24-ədir. Sənədi sərəncamdır. Eyni zamanda arxiv arayışı var. Bax belə. Sizlərə uğurlar.